Rahim. Mənim ismim Abdullayev Dilşad. Təşkil Əxbar Texnologiya Universiteti 1-ci kurs tələbəsindən. Həm də Data Kids layihəsinin mühit dasturlaş kursu boyunca mentorman. Bizim yönəlişdə əsasən web saytlar, həm də web ilavələrlə bağlı olardır. Özü web dasturlaş 2 qismə qaralardır, front-end həm də back-end. Bizim kursumuzda front-end qismini başlanıcı bilməlisiniz. 10 yaşdan kətdə olan oğul qızlar üçün möcudur. Web dasturlaş kursumuzda əsasən HTML, CSS, JavaScript, GitHub, Bootstrap, şu kəbi dasturlaş dilləri öyrətilədi. Kurs arqələsə okulçular yəni zamanəvi web saytlarını, portfilalarını, həm də hər qeyl turdəki animasiyalarını beymala vəzər alədi. Bizim kursumuz okulçunun fantaziyasını, fikirləş dairəsini, dünya qarışını, həm də din kullanan nisbətlə matematikanın yaxşı özləşdirişində kətdə yardım bərədi. Bizim kursumuz okulçularının logikasını, ingilis dilisini, fikirləş dairəsini özləşdirişdə, həm də matematikanın özləşdirişdə kətdə yardım bərədi. Məsələn, dünya deyil, 90% informasiyalar həmməsi ingilisində saxlanadı. Dəsturlaşını başlaş və kələcəkkə bir qədəm taşlaş deməkdir.